sektorunda həyata keçiriləcək islahatlar növbəti illərdə qeyri-neft sektorunda ÜDM-in artımını dəstəkləyəcəkdir. Qeyd olunan amillər nəzərə alınmaqla, optimist ssenaridə 2021-ci ildə ümumdaxil məhsulun 4%, pesimist ssenaridə 1,8%, orta ssenaridə isə 3,4% artımı proqnozlaşdırılır. Qeyri-neft ÜDM-in artım templəri isə optimist ssenaridə 4%, pesimist ssenaridə 0,9% və orta ssenaridə 3,1% proqnozlaşdırılır. 2021-2024-cü illərdə həm ÜDM-in, həm də qeyri-neft ÜDM-in orta illik artımı orta ssenari üzrə 4% proqnozlaşdırılmışdır. 2021-2024-cü illərdə əsas kapitala investisiya qoyuluşlarının orta illik artım tempi orta ssenari üzrə 3% proqnozlaşdırılır. Qeyri-neft sektorunda davamlı sıçrayışlı iqtisadi artımın təmin olunmasında sektorda əsas kapitala investisiya qoyuluşlarının həmin sektorun ÜDM nisbətinə daha yuxarı olması 30% və daha yüksək mühüm şərtlərdən biridir. Neft-qaz sektorunda obyektiv amillər nəzərə alınmaqla əsas səylər daha çox qeyri-neft-qaz sektoruna yönəldiləcək. Makroiqtisadi sabitliyin təmin olunması siyasətləri çərçivəsində sabit məzənnə şəraitində 2021-2024-cü illərdə inflasiyanın 3% ətrafında olacağı proqnozlaşdırılır. Əmək bazarında şəffaflaşma proseslərinin davam edəcəyini də nəzərə alaraq, orta ssenaridə 2021-ci ildə orta aylıq əmək haqqı 727 manat səviyyəsində proqnozlaşdırılır. Növbəti il üçün inflasiya səviyyəsi nəzərə alınmaqla yaşayış minimumu 196 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207 manat, pensiyaçılar üçün 162 manat, uşaqlar üçün isə 175 manat müəyyən edilməsi ilə bağlı qanun layihəsi hökumətə təqdim edilmişdir. 2021-ci il və orta müddətli dövr üçün büdcə siyasəti və islahatlarına toxunaraq, qeyd etmək lazımdır ki, 2021-ci il üçün təqdim edilən büdcə layihəsi pandemiya səbəbindən dünya iqtisadiyyatında qeyri-müəyyənlik şəraitində neftin qiymətinin konservativ səviyyədə müəyyən edilməsini, büdcə xərclərinin strateji inkişaf çağırışlarına uyğun prioritetləşdirilməsini, Qarabağın ölkənin iqtisadi həyatına inteqrasiyası ilə bağlı dövlət siyasətini özündə ehtiva edir. Şübhəsiz ki, işğaldan azad edilmiş torpaqlar ölkənin ərazi bütövlüyünün bərpa edilməsi baxımından böyük siyasi əhəmiyyət daşımaqla həm də strateji iqtisadi əhəmiyyətə malikdir. Təsadüfi deyil ki, postkonflikt dövrünün ilk ili olan 2021-ci il üçün dövlət büdcəsində Qarabağın bərpasına 2,2 milyard manat vəsaitin yönəldilməsi nəzərdə tutulur. Vətən müharibəsində böyük qələbənin əhəmiyyəti həm ərazilərin bərpasının milli iqtisadiyyatda artım templarına, məşğulluğa, İxracın ərzaq təhlükəsizliyini və xidmət turizm sektoruna gələcək inkişafına böyük təsirləri, həm də regionda strateji nəqliyyat kommunikasiya dəhlizlərinin açılması ilə yeni iqtisadi imkanların yaranması ilə bağlıdır. Həmçin 2021-ci ildən başlayaraq iri dövlət müəssisələri tərəfindən dövlətə ödənilən dividendlərin büdcə gəlirlərində yer tutması böyük perspektivini görürük. Və bu büdcə gəlir mənbələrinin genişlənməsi istiqamətində atılmış vacib bir addımdır. Bütün bu imkanların yaxın illərdə reallaşması dövlət büdcəsinin gəlir mənbələrinin genişlənməsinə, bütövlükdə ölkədə yeni, şaxələnmiş iqtisadi artım modelinin uğurla gerçəkləşməsinə, investisiya biznes mühitinin isə tamamilə yeni simasının formalaşmasına güclü təkan verəcəkdir. Bu perspektivlər və strateji çağırışlar fonunda yaranmış fürsətlərdən səmərəli bəhrələnmək üçün təbii ki, yeni nəsil struktur islahatların həyata keçirilməsi, iqtisadi mühitdə və idarə etmədə mövcud problemlərin daha sürətli həll məsələləri aktuallaşmaqdadır. Bu baxımdan rəqabətli və innovativ iqtisadiyyatın formalaşmasını sürətləndirmək, kiçik və orta sahibkarlığın iqtisadi inkişafın başlıca qüvvəsinə çevirmək, ixrac imkanlarını genişləndirmək, iqtisadiyyatda effektiv maliyyə vasitəçiliyini təmin etmək, o cümlədən kapital bazarını dərinləşdirmək, dövlət məsələlərinin bazar iqtisadiyyatının tələblərinə uyğun şəffaf və effektiv fəaliyyətini təmin etmək və inklüziv inkişafa nail olmaq kimi qarşımızda yeni vəzifələr durur. Bütün bu islahat istiqamətlərinin reallaşması, işğaldan azad edilmiş ərazilərin bərpası amili ilə yanaşı, təbii ki, iqtisadiyyatımızda yüksək templı artım dinamikasının formalaşması və bu əsasda ölkəmizin yuxarı gəlirli dövlətlər qrupuna daxil olması üçün geniş imkanlar açır. Bu mənada Cənab Prezidentin müvafiq fərmanı ilə müəyyən olunmuş və növbəti 10 ildə iqtisadiyyatın həcmində 2 qat artırılması çağırışı tam zamanında formalaşdırılıb.
Bu çağırış qeyri neft iqtisadiyyatında sıçrayışı artım templerine nail olunmasını kaçılmaz edir. Bu istiqamətdə İqtisadiyyat Nazirliyi hökumətli bütün zəruri tədbirləri görəcək və dövlət qurumları ilə sıx əlaqələndirilmiş birgə fəaliyyəti təmin edəcəkdir. Əminəm ki, 2021-ci və orta müddətli dövr Azərbaycanın sosial-iqtisadi inkişaf tarixində Qarabağımızın da qayıtması ilə növbət parlaq səhifələrindən biri kimi yadda qalacaqdır. Təqdim edilmiş büdcə layihəsinə səs verməyinizi xahiş edirəm. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Mikayıl müəllim.